Bakı Qazax magistralıdır. Nizami məqbərəsinə yaxın bir ərazidir. Kamran müəllim deyib ki, yol qaysın, işlənməyə cəzəsi yoxdur. Amma buna baxmayaraq, bunlar gizlənir və gələnlər də çəkir. Bu da burada rüşvət alır. Baxın, baxın, baxın. Diqqətlə baxın. Baxın, diqqətlə baxın. Hələ mənə deyir ki, nə lazımdır, həm oğlu? Nə lazımdır, nə çəksən? Demək, qanunlara bunlar rəyət eləmir. Eləmədi, bəs olmadı, çünki hələ deyir, nə lazımdır.